Bugündən kollejlərin boş qalan yerlərinə ixtisas seçimi başlayıb. Dövlət İmtahan Mərkəzinin Mətbuatla İş və Kommunikasiya Şöbəsinin müdiri Xanlar Xanlarzadə bildirib ki, 9 illik təhsil bazasında orta ixtisas təhsili müəssisələrinin 1802 boş qalan yerlərində iştirak üçün yenidən müsabiqə elan olunub. Burada tədris dili, riyaziyyat və xarici dil fənlərindən abituriyentlər imtahan verirlər və onlar maksimal olaraq bu imtahanda 300 bal toplaya bilərlər. Buraxılış imtahanı eyni zamanda əvvəlkilərin məzunları üçün bu qəbul imtahanı hesab olunur. Burada ümumi 50 bal sizdə olmalıdır. İki fəndən də bal məhdudiyyəti var. Tədris dili fənnindən ən azı 20 bal olmalıdır. Azərbaycan bölməsinin abituriyentləri üçün bu Azərbaycan dili fənnidir. Rus bölməsində təhsil alan abituriyentlər üçün Rus dili fənnindən ən azı 20 bal toplamalısınız və riyaziyyatdan 10 bal olmalıdır. Xarici dil fənnindən hər hansı bir bal məhdudiyyəti yoxdur. Xanlar Xanlarzadə bildirib ki, ümumilikdə 10.930 plan yeri ayrılıb. 10.575 nəfər birinci turdan kollejlərə qəbul olub. Qeydiyyat müddəti ərzində təqribən 1.400 nəfər qeydiyyatdan keçməyib. Bu isə o deməkdir ki, onlar həmin ixtisasda təhsil almaqdan imtina ediblər. Haradasa bir 40-a yaxın kollejdir. Həm dövlət eyni zamanda özəl, eyni zamanda rayonlarda yerləşən kollejlərdir. Biz ümumi baxsaq, haradasa bu bank işi, maliyyə işi, mühasibat uçotu, eyni zamanda ailə, ev, təhsil. Bax, bu ixtisaslarda bir xeyli boş yerlər var, kənd təsərrüfatına aid olan müəyyən ixtisaslar var və yaxud da ki, kompüter elmlərinə aid olan, müəyyən kompüterlə bağlı olan ixtisaslar var. 9 illik orta təhsil bazasında orta ixtisas təhsili müəssisələrinin boş qalan yerləri üzrə ixtisas seçimi sentyabrın 3-nə dək davam edəcək. Boş qalan yerlərin siyasi Abituriyent jurnalının xüsusi buraxılışında təqdim olunub. Şəhlə Poladova, Vüsal Hüseynov, Xəzər Xəbər.